44 günlük müharibədən sonra ikinci ildir ki, Ermənistan hakimiyyəti Azərbaycanla sərhədin möhkəmləndiyini, lazımı səngərlərin və istehkamların qurulduğunu bəyan etsə də, ön cəbhədə xidmət edən erməni əskərlərin əksəriyyəti bunun əksini iddia edirlər. Axaras xəbər verir ki, bununla bağlı Azadlıq Radiosunun erməni redaksiyası sensasion faktlar açıqlayıb. Stat. Sosial şəbəkələrdə son günlər bu barədə çoxlu müzakirələr yaranıb. Onlardan birinin müəllifi Zəngəzur vilayətindəki erməni əskərlərinin Ermənistan Müdafiə Nazirliyinə ünvanladığı məktubu bölüşüb. Bizim heç balaca bellərimiz yoxdur ki, səngərləri düzəldə bilək. Biz burada öləcəyik. Bir neçə gün əvvəl sərhəddə baş vermiş döyüş əməliyyatlarından sonra internetdə video çarxlar peyda olub və görünür ki, Ermənistan tərəfinin mövqeyi 2-ci Qarabağ müharibəsi ərəfəsində olduğu kimi son taktiki dəyişiklikləri nəzərə almadan qurulub. İrəvan 2 il əvvəl olduğu kimi indi də öz əskərlərini düşünmür. Əskərləri konkret olaraq ölümə göndərirlər deyə məlumatda qeyd olunub. Radio mənbələrinə istinadla bildirib ki, bu baxımdan Azərbaycan tərəfi daha sistemli fəaliyyət göstərir. İstad, əgər Ermənistan tərəfi növbətçilikdə olan yoxsuz, yorğun əskərlərinə növbətçilik boyu mühəndis işlərini gördürürsə, Azərbaycan tam qurulmuş infrastruktura malikdir. Mühəndis avadanlıqları və istehkam işləri üçün ayrılan insanların köməyi ilə Azərbaycan mövqelərini çox tez bir zamanda təchiz edir. İstadın sonu.